Cıdır düzündə ən məşhur kaxımız Ağzı Yastı kaxı. Deyilənə görə buradan yeraltı tunel qayının altından gedib Şorbağın yanından o tağmət var oradan çıxardı. Qabaqlar elə deyirdilər. Pişik atmışlar, pişik gedir sağ salama çıxmışdı. Nəysə yola çox güman ki dağılmışdı da onlar. Neçə yüz illərdir. Ancaq kaha yerindədir olduğu kimi. Bu da kahanın üst tərəfi. Dedi, ilan zat hələ gözümə dəymir, amma qabaqla qorxduğumuz bir şey vardı. Qaya qarpan. Deyirdilər, qaya qarpan adamın üzünə yapışanda nə bilim qopmur, ayına qarmır. Yekə kərtənkələ, çox qorxurduq ondan. Təhdid görükür, havalar çox da isti deyil, ancaq var. Amma aprel ayında, yəni Şuşada heç bir vaxt belə temperatura mən görməmişəm. Nəyə görə? Yaşamışıq 30 il. İqlim dəyişib çox güman ki, Allaha and olsun. Qolaçıq gəzməksən. Bəs hal-hazırda 22, 23, bəlkə 24 dərəcədir. Yəni dağ yerində o 22-24 dərəcə əməli başı istidir də aprel ayında. Məsələn, iyun ayında başa düşər olar. Ancaq aprel ayında 22, 23, nə bilim 24 dərəcə çox maraqlıdır iqlim dəyişib də. Bütün dünyada kainatın iqlimini dəyişdiriblər. Gördüyünüz kimi cıdır düzü görükür. Müxətər, Topxana, Kaha, Topxana meşəsi olduğu kimi möhtəşəmliyinlə qalıb. Bəh, bəh, bəh. Quzğunlar göydə uçurlar. Yəqin hələ ermənilərin leşindən qalıb ona görə.